Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyudə bu dəfə biz informasiya savaşındakı çevik reaksiyanı müzakirə edəcəyik. Təbii ki, savaşın öz cəbhəsi olduğu kimi informasiyanın da öz cəbhəsi var və biz bu cəbhədəki təfərrüatları müzakirə edəcəyik. Qonağım isə Teleqraf Media Qrupunun rəhbəri Aynur Camaldır. Aynur xanım, hər vaxtınız xeyir olsun. Xoş gördük. Xoş gördük. Aynur xanım, İlk növbədə mən sizi və bütün Teleqraf Media Qrupunun əməkdaşlarını təbrik edirəm. Media Qrupuna daxil olan Publikaz və Teleqraf.com-un eyni zamanda bugün yaranmasından 9 il ötür. Təbii ki, sizin və əməkdaşlarınızın da bu sahədə informasiya cəbhəsində xidmətləri kifayət qədərdir. Bu münasibətlə bir daha öz təbriklərimi bildirirəm. Çox minnətdaram, sağ olun. Aynur xanım, informasiya savaşında çevik reaksiyanı biz nə ilə xarakterizə edə bilərik? Biz informasiya müharibəsində çevik reaksiyanı 44 günlük müharibə zamanı da, ondan əvvəl də və eyni zamanda müharibədən sonraki, sülh müqaviləsi imzalanandan sonraki, mən 10 noyabr bəyannaməsini eyni zamanda sülh müqaviləsi hesab edirəm. Ondan sonraki dövrdə Prezident İlham Əliyevin verdiyi bütün müsahibələri məhz həmin o çevik reaksiyanın nümunəsi hesab edirəm. Siz fikir verin. Təbii ki, ön cəhbədə bizim böyük uğurlarımız vardı 44 günlük müharibə zamanı. Ordumuz belə deyək də, böyük qələbələr əldə edirdi. Bizim işğal altında olan bölgələrimiz işğaldan azad olunurdu. Amma beynəlxalq aləmdə siz fikir verdiniz ki, bizim dostlarımızın olması ilə yanaşı, çox təəssüflər olsun ki, erməni havadarları da vardı və biz bunu bir neçə Avropa ölkəsinin timsalında çox bariz şəkildə gördük. Və onların qabağına kim çıxdı? Siz təsəvvür edin, Azərbaycanda yüzlərlə media qurumu var, istər televiziyalar olsun, istər onlayn saytlar olsun, agentliklərimiz olsun. Yəni bizim bütün fəaliyyətimizi toplayıb, tərəzinin bir gözünə qoysaq, yenə də Prezident İlham Əliyevin fəaliyyəti, informasiya müstəvisindəki fəaliyyətini mən nəzərdə tuturam, yenə də çox ağır gəlir. Yəni, təsəvvür edin, 44 günlük müharibə ərzində 30-dan artıq müsahibə verdi və dünyanın, belə deyək də, o ən tanınmış media quruluşlarına, hansı ki onların münasibəti heç Azərbaycana o qədər də, belə deyək, isti deyildi, biz onların verdiyi suallardan da biz bunu görürdük, hansı ki həmişə medianı, jurnalistləri tərəf tutmamağa, mövqə göstərməməyə çağıran, belə deyək də, o beynəlxalq media quruluşları var. Onlar çox açıq-açığına mövqə qoyurdular, ermənipərəst mövqə qoyurdular və o suallara biz Prezident İlham Əliyevin timsalında necə tutarlı, necə dürüst bir cavabların verildiyinin şahidi olduq. Və son olaraq mən qeyd eləmək istəyirəm. Deməli, Xocalının il dönümü günü, deməli, fevralın 26-sında beynəlxalq və yerli media qurumlarına cənab prezidentin verdiyi mətbuat konferansı. O mətbuat konferansı ki, təsəvvür eləyin, bunu xarici jurnalistlər özü rekord adlandırdı, hansı ki biz bilirik ki, adətən dövlət başçıları bu qədər uzun-uzadı jurnalistlərə vaxt ayırmırlar, onların suallarını cavablandırmırlar. Yəni, 4 saatdan artıq, belə deyək də, o fasiləsiz davam eləyən bir mətbuat konferansında Prezident İlham Əliyev 50-dən artıq sualı cavablandırdı və o suallarda biz demək olar ki, hər tərəfli düşünülmüş və çox, belə deyək, ağıllı, qlobal düşüncəli, qlobal təfəkkürün, belə deyək, özünü göstərdiyi çox tutarlı cavabları gördük. O cavablar kimin üçün idi? Təbii ki, dünya üçün də nəzərdə tutulurdu və eyni zamanda Azərbaycan cəmiyyətində müharibədən sonraki dövrdə çox saylı suallar vardı. Siz də yəqin ki, razılaşarsınız ki, bizim insanlarımızın beynində çoxlu suallar vardı ki, mən düşünürəm ki, bir mətbuat konferansı ilə cənab İlham Əliyev bax o suallara aydınlıq gətirdi, bizi narahat eləyən məsələlərə aydınlıq gətirdi. Eyni zamanda çox, belə deyək, bizim gözlədiyimiz mesajlar vardı ki, o biz mesajları aldıq. Məsələn, elə mətbuat konferansının məhz 26 fevral gününə təyin olunması. Siz təsəvvür eləyin ki, cənab prezident şəhərin mərkəzindəki Ana Harayı abidəsini ziyarət elədikdən sonra gəlib yerli və xarici jurnalistlər qarşısında
çıxış eləməyə başladı. Yəni onunla o belə deyək, o mesajı verdi ki, biz artıq 29 ildən sonra Xocalı günündə belə deyək, başı aşağı, ruhu qırılmış, qürursuz şəkildə belə deyək, anmadıq öz belə deyək, o soyqırım qurbanlarımızı. Biz bu dəfə məğrur şəkildə, qürurlu şəkildə həm öz qurbanlarımızın xatirəsini belə deyək, yada saldıq, ehtiramımızı bildirdik və eyni zamanda da biz dünyaya mesajımızı verdik ki, baxın, bax, ədaləti bərpa eləmək budur. O ədalətdən mən danışıram ki, 30 ildir kağız üzərində qalan, masa üzərində qalan BMT qətnamələri vardı, onu həyata keçirmək belə deyək, mümkünsüzə, müşkülə çevrilmişdi. Biz beynəlxalq hüququ bərpa elədik, biz BMT-nin baza prinsiplərini bərpa elədik və mən düşünürəm ki, bunun özü bütün dünya üçün çox yaxşı bir başlanğıcdır. Hansı ki, dünyanın çox yerində siz bilirsiniz ki, bu ərazi iddiaları ilə bağlı münaqişələr var, münaqişə ocaqları var və onların heç biri bugünə qədər həll olunmayıb və Qarabağ münaqişəsinin həlli bu sahədə ilkdir, yenidir. Anur xanım, maraqlı məqamlara toxundunuz və xüsusən mənim diqqətimi çəkən digər bir məsələ də oldu. İlk dəfə idi ki, bizdə belə geniş formatda birbaşa olaraq mətbuat konferansı keçirildi. Təbii ki, ali lider səviyyəsində. Birbaşa yayımlar adətən, belə deyək, hələm-hələm prezidentlərin çıxışlarında gözlənilmir. Və Azərbaycan prezidenti birbaşa yayım vasitəsilə 30-dan çox ölkənin 50-yə yaxın sualını cavablandırdı, hansı ki, həmin ölkələrin media nümayəndələrinin sualları idi. Və orada müxtəlif, istər bu 44 günlük vətən müharibəsində olsun, istər həmin mətbuat konferansında olsun, spekulyativ suallar mütləq şəkildə olmalı idi və oldu da. Amma prezident buna həm də eyni zamanda təmkinlə, çox soyuqqanlı şəkildə cavablar verirdi. Siz elə gəlmirmi ki, 44 günlük vətən müharibəsini cənab prezident 4 saat 50 dəqiqə çərçivəsində və 4 dildə bütün dünyaya çatdırdı. Bilirsiniz, biz həmişə şahid olmuşuq ki, əvvəldə də dediyim kimi, adətən prezidentlərin, dövlət başçılarının mətbuat konfransları, mediaya çıxışları qısa olur. Və əksər vaxtı da biz nəyin şahid oluruq? Onlar hazır mətindən, yəni qabaqcadan hazırlanmış mətindən istifadə edirlər. Amma siz fikir verdinizsə, oradakı sualların böyük əksəriyyəti spontan idi. Sizin də dediyiniz kimi qərəzli suallar da var idi. Amma biz qəti şəkildə cənab prezidentin o, belə deyək də, o cavablara münasibətdə nə əsəbləşməyini görmədik, nə qarşısındakı jurnalistə qarşı bir, belə deyək də, aqressiyasını görmədik. O sona qədər soyuqqanlı şəkildə, təmkinli şəkildə bütün suallara cavab verdi. Hətta qərəzli olaraq, təbii ki, biz ad çəkmək istəmirik, qərəzli olaraq orada ünvanlanan suallar da oldu və onu yenə də biz cənab prezidentin çox böyük bir ustalıqla belə deyək də, yoluna qoyduğunu, cavablandırdığını biz şahid olduq. Və sizin də dediyiniz kimi ən maraqlı tərəfi də o idi ki, hər jurnalistin verdiyi suala cənab prezident onların öz dilində cavab verdi. Yəni, 4 dildə bir mətbuat konferansında 4 dildə danışmaq təbii ki, bir dövlət başçısı üçün, bir dövlət adamı üçün çox böyük uğurdu və dünyada rastlanan nadirlərdən biridir. Yəni, orada hətta bunu səhv eləmirəmsə, İspan jurnalisti də qeyd elədi ki, bizim siyasətçilərimiz bunu eləməyi bacarmır. Yəni, çox gözəl, yəni Azərbaycan adına, dövlətimiz adına qürur verici bir mənzərə idi. Həddindən artıq gözəl bir mənzərə idi və biz bunu o jurnalistlərin belə deyək, münasibətində, onların verdiyi suallarda ortaya çıxan səmimi münasibətdə, hətta cənab prezidentin zarafatlarında da biz bunu şahid olduq ki, necə orada isti bir ortam yaranmışdı. Yəni, heç kəs çıxıb getmək istəmirdi, heç kəs bezib tərk eləmirdi. Orada bəzi jurnalistlər dedilər ki, biz adətən belə tədbirlərdə 15 dəqiqədən artıq oturmuruq. Amma siz fikir verdinizsə, 4 saat 50 dəqiqədə sona qədər həmin jurnalistlər əyləşərək cənab prezidenti dinlədilər. Yəni, bu həm münasibətin dəyişməsi idi Azərbaycana. Biz bayaq da dediyim kimi adətən həmin o media quruluşlarından Azərbaycana həmişə
daha çox qərəzli münasibəti görmüşdük, daha çox qeyri-dəqiq münasibətləri görmüşdük, ədalətsiz münasibəti görmüşdük. Amma siz fikir verdinizsə, biz 44 günlük müharibə ilə həm də dünyanın münasibətini özümüzə dəyişmişik. Yəni, bizim ədalətli olduğumuzu nəhayət dünya anlayıb, siz fikir verirsinizsə, baxın, müharibədən sonra cənab prezidentin bizim işğaldan azad olunmuş bölgələrimizə səfərləri olur. O səfərlər nə üçündür? Mən əminəm ki, bu da informasiya müharibəsinin sırf tərkib hissəsidir. Təbii. Çünki cənab prezident hər dəfə o erməni barbarlarının 30 il ərzində bizim o rayonlarımızı, bölgələrimizi necə darmadağın eləyib, yerlə yeksan eləyiblər, bax, bunu dünyaya nümayiş elətdirir. Yəni, siz bəlkə də xatırlayırsınız, səhv eləmirəmsə, Zəngilan rayonuna səfəri zamanı idi. Cənab prezident bir düzəngah yeri göstərdi, dedi ki, bura rayon mərkəzidir. Siz təsəvvür edirsiniz, bu nə deməkdir? Yəni, vaxtı ilə burada bir şəhər olub, amma onun sonuncu daşına qədər erməni vandalları söküb aparıblar və o şəhərdən artıq əsər əlamət yoxdur. Yəni, bizim kəndlərimiz də əslində o gündədir. Yəni, bax, bu yollarla biz öz həqiqətlərimizi nəhayət dünyaya çatdıra bilirik və təbii ki, bu nəhəng bir işdir, biz bunu illərlə aparmalıyıq, bu səbir, təmkin tələb eləyən bir işdir və açıq ortadadır ki, bax, bu informasiya müharibəsinin də önündə məhz cənab prezident İlham Əliyev gedir. Necə ki, müharibə zamanı ordunun ali baş komandanı kimi öndə idi, indi də informasiya müharibəsində o yenə də, bax, bu belə deyək də, jurnalistika, media ordusunun önündədir və bizim hər birimizə örnək olan bir, belə deyək, nümunələr göstərir, addımlar atır. Anur xanım, maraqlı məqama toxunduz yenə də və qeyd elədiniz ki, dünyanın Azərbaycana olan mövqeyini dəyişdik. Həm 44 günlük vətən müharibəsində əldə olunan uğurlarımız, eyni zamanda cənab prezidentin keçirdiyi mətbuat konfransında. Və maraqlı məqamlardan biri də ondan ibarətdir ki, bu konferansdan sonra həmin jurnalistlərin öz ölkələrinin media orqanlarında hansı xəbərləri başlığa çıxartmasıydı? İstərdim bununla bağlı fikirlərinizi öyrənək. Təbii ki, həm də media təmsilçisi olduğuma görə mən o xəbərləri çox diqqətlə izləyirəm. Dünyanın bir çox ölkələrində, Fransada, İspaniyada, Avropanın digər ölkələrində, Böyük Britaniyada, sonra Ukraynada, İsraildə, ayrı-ayrı ölkələrdə demək olar ki, orada iştirak edən jurnalistlərin təmsil olunduğu bütün ölkələrin aparıcı media orqanlarında, istərsə saytlarda, agentliklərdə, istərsə də qəzetlərdə cənab prezidentin çıxışlarının məhz manşet edilməyinin biz şahid olduq. Yəni, bayaq da dediyim kimi bu nəhəng bir təbliğat aksiyasıdır. Yəni, inanın ki, biz bunu belə deyək də, xüsusi illərlə hazırlaşsaq, xüsusi belə deyək o komandalarla o ölkələrə getsək, yəni bu nəticəni əldə eləməyə çalışsaq, inanın ki, bəlkə də bizə bir ordu lazım ola bilərdi, amma cənab prezident tək başına bir ordunun, bir media ordusunun görə biləcəyi bir işi ortaya qoydu. Təbii ki, çox sevindiricidir. Məsələn, mən Ukraynalı jurnalistin təəssüratlarını oxudum. O dedi ki, cənab prezidentin biz çıxışının qarşısında yalnız şlyapa çıxarmaq olar. Yəni, bu, mən düşünürəm ki, çox maraqlı bir yanaşma idi. Eyni zamanda İspaniyalı jurnalistlərin, onların ermənilərə münasibətinin nə qədər dəyişməsinin mən o reportajlarda, o yazılarda şahidi oldum. Təbii ki, bizə doğma, dost olan Türkiyənin timsalında onlar necə heyrətlə prezidentin 4 saatdan artıq bir mətbuat konfransında ki, o çıxışlarını, suallara verdiyi o sərras və ağıllı cavabları qiymətləndirməklərini, xüsusən də onun 4 dildə danışmasını, yəni bu bir diplomat üçün, bir dövlət xadimi üçün, dövlət adamı üçün çox böyük üstünlüklərdir. Yəni bunu təbii ki, bizim o xarici həmkarlarımız, əcnəbi həmkarlarımız yalnızca tərif üçün demirlər. Onlar bundan həqiqətən heyrətləndikləri üçün bunu deyirlər. Təbii ki, zaten onları tərifə məcbur edən hansısa bir məqamlar da yoxdur. Yəni, bəli, bizdən də bir asıllıqları yoxdur. Nəyə görə onlar tərif desinlər ki, Azərbaycan prezidenti haqqında? Amma onlar o gördüklərindən o qədər heyrətlənirlər ki, təəccüblənirlər ki, bunu dilə gətirməkdən belə çəkinmədilər və mən düşünürəm ki, bu
həddindən artıq, yəni Azərbaycan üçün müsbət sayılacaq, müsbət hesab olunacaq bir məsələdir. Və mən eyni zamanda cənab prezidentin həmin o suallara cavablarında verdiyi mesajların üstündə çox istəyərdim ki, biz dayanaq, çünki bu çox vacib məsələdir. Əsas məsələlərdən biridir. Bəli, əsas məsələlərdən biridir. Yəni, bu nədir? Bizim insanlarımızı təbii ki, çox ciddi şəkildə maraqlandırır. Xankəndi, Xocalı və Xocavəndin taliyi. Təbii olaraq hər birimiz bu məsələ ilə bağlı narahatçılıqlarımız var və bunu gizlətmirik. Cənab Prezident orada açıq aydın qeyd elədi ki, biz Xankəndində də, Xocavənddə də, Xocalıda da bizim digər işğaldan azad olunmuş bölgələrimizdə necə yerləşəcəyiksə, necə yerləşmişiksə, o şəkildə varıq, o şəkildə olacaq. Sadəcə 5 il müddətində həmin ərazilər deməli, Rus sülhməramlılarının məsuliyyət zonasıdır. Yəni, bundan artıq nə sülhməramlılar düşünə bilər, nə ermənilər nəyəsə ümid eləyə bilər və hər hansı bir revanşist, belə deyək də, çağırışlar, addımlar olsa, onlar yenə də dəmir yumruqla üzləşəcəklər. Mən düşünürəm ki, çox vacib mesajlardan biri bu idi. Digər vacib bir mesaj ondan ibarət idi ki, cənab prezident Dağlıq Qarabağ termininin adının artıq belə deyək də bir inzibati ərazi olaraq bizim leksikonumuzdan, bizim mediamızdan, bizim TV-lərimizdən artıq çıxarılmasının vacibliyini qeyd elədi və mən düşünürəm ki, bu da olduqca vacib bir məsələdir. Yəni, Dağlıq Qarabağ Muxtar Vilayəti 1991-ci ildə bilirsiniz ki, ləğv olunub. Bəli. Ləğv olunmuş inzibati ərazinin adını biz nəyə görə çəkməliyik, nəyə görə qeyd eləməliyik? Və Azərbaycanda faktiki olaraq Dağlıq Qarabağ adlı bizdə ərazi yoxdur. Bizdə iqtisadi, belə deyək, ərazi vahidləri var. Bu da Yuxarı Qarabağ adlanır və bu bizim bütün sənədlərimizdə məhz Yuxarı Qarabağ olaraq keçir. O halda biz ermənilərin, belə deyək də, o əlinə oynayan, əlinə sərf eləyən bu ifadələrdən tamamilə belə deyək, imtina eləməliyik. Siz fikir verirsinizsə, ermənilər uzun illər çox çalışdılar ki, Artsaq adını gündəmə gətirsinlər, aktuallaşdırsınlar, amma illərlə də çalışsalar ortaya bir nəticə qoya bilmədilər. Və bugün biz qələbə qazanandan sonra, biz torpaqlarımızı işğal altından xilas eləyəndən sonra onlar Dağlıq Qarabağ termininindən, belə deyək, gembol istifadə eləməyə başlayıblar. Nəyə görə? Çünki Artsaq məsələsini heç cür dünyaya qəbul elətdirə bilmədilər. Və dünyada bir çox, belə deyək də, o beynəlxalq təşkilatların qəbul elədiyi sənədlərdə, qətnamələrdə bilirsiniz ki, Dağlıq Qarabağ adı var və bu adı indi mənimsəməyə çalışırlar. Və düşünürəm ki, cənab prezidentin bax o fikrinə biz jurnalistlər olaraq, eyni zamanda politoloqlar, millət vəkilləri, bizim diplomatlarımız çox diqqətlə yanaşmalıdırlar. Onun çıxışında çox vacib mesajlar vardı, o mesajları almalıdırlar ki, biz Azərbaycanın mövqeyinə zərər verəcək heç bir ifadədən, heç bir fikirdən istifadə eləməyək. Anıqan, mən sizə təşəkkür edirəm və qeyd etmək istəyirəm ki, cənab prezidentin keçirdiyi mətbuat konferansında yalnız mətbuat konferansına dəvət olunan media orqanları deyil, eyni zamanda bütün dünyanın diqqət mərkəzi məhz həmin mətbuat konferansındadır. Bir daha vurulayım ki, mətbuat konferansı birbaşa yayımlanırdı və 30-dan çox ölkədə artıq yayımı reallaşırdı. Eyni zamanda mətbuat konferansından sonra həyata keçirilən və həmin jurnalistlərin öz media orqanlarında dərc elədikləri materiallar, manşetlərdə olan başlıqlar bütün dünyaya bir mesaj idi və ən əsasda Ermənistana xüsusi mesajlar oldu və siz onu çox gözəl vurğuladınız, xüsusilə də Qarabağ məsələsi ilə bağlı. Bir daha mən sizə təşəkkürümü bildirirəm və qeyd edeyim, hörmətli tamaşaçılar, biz Real intervyuda informasiya savaşındakı çevik reaksiyanı müzakirə edirik. Qonağım isə Teleqraf media qrupunun rəhbəri Aynur Cəmal idi. Bizdən hələlik bu qədər, sizsə Real izləməyə davam edin.